Şamaxı Regional Asan Xidmət Mərkəzində Birlikdə Yaşadaq tədbiri təşkil olunub. Tədbirdə Yaşad Fondunun rəhbəri Qarabağ qazisi Elvin Hüseynov, Şamaxı rayon icra hakimiyyətinin başçısı Tahir Məmmədov, Fondun Himayəçilik Şurasının üzvü Sevinç Alızadə, ayrı-ayrı idarə, müəssisə və təşkilatların rəhbərləri, sahibkarlar və digər qonaqlar iştirak ediblər. Açılışda Azərbaycanın dövlət himni səsləndirilib. Torpaqlarımızın azadlığı uğrunda şəhid olanların xatirəsi bir dəqiqəli sükutla yad edilib. Vurğulanıb ki, tədbirin əsas məqsədi sərgi satışından toplanmış məbləği Yaşad Fonduna iyanə etməklə şəhid ailələrinə və qazilərə dəstək olmaqdır. Tədbir çərçivəsində mərkəzdə könüllülər və əməkdaşlar tərəfindən müxtəlif daşlardan, köhnə açarlardan, şüşə qablardan, ip və kağızdan istifadə edilərək hazırlanan 100-ə yaxın incəsənət nümunələrinin sərgisi və satışı reallaşıb. Sərgi satış üçün aparılan hazırlıq işlərində Asan Xidmətin Asan könüllüləri də fəal iştirak edib. Xatırladaq ki, Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin 8 dekabr 2020-ci il tarixli fərmanı ilə Yaşad Fondu yaradılıb. Fondun əsas məqsədi şəhid ailələrinin və hərbi əməliyyatlar nəticəsində əlilliyi müəyyən olunmuş şəxslərin sosial müdafiəsi sahəsində dövlət tərəfindən həyata keçirilən tədbirlərə əlavə dəstək verilməsi istiqamətində vətəndaş cəmiyyəti təşəbbüslərinin reallaşdırılması üçün müvafiq platformanın yaradılması. Bu sahədə şəffaflığın, hesabatlılığın və ictimai nəzarətin təmin edilməsidir. Burada əsas məqsəd və məqam ondan ibarətdir ki, bilirsiniz ki, bizim könüllülərimizin demək olar ki, hər biri tələbədirlər, onlar hələ əmək fəaliyyətinə başlamayıblar və onların aylıq gəliri yoxdur. Lakin bizim könüllülərimiz bir aya yaxın bir müddət ərzində öz zamanlarını, öz vaxtlarını səmərəli və dəyərli keçirərək incəsənət nümunələri hazırlayıb, oradan gələn gəlir Yaşad Fonduna köçürəcəklər. Bu gəlir həmin könüllülərimizin ilk qazancıdır və o insanlar bu həyatda ilk gəlirlərini, ilk qazancını bizim şəhidlərimizə və müharibə əllərimizə dəstək olmaq məqsədi ilə Yaşad Fonduna iyanə edir. Mən burada sizin vasitənizlə bu sərginin təşkil olunmasında, həyata keçməsində, əməyi keçən hər bir kəsə, eyni zamanda Şamaxı Regional Asan Xidmət Mərkəzinin bütün kollektivinə özü təşəkkürümü bildirir. Biz asan könüllüləri və asan əməkdaşları olaraq hal-hazırda mərkəzimizdə satış sərgisi həyata keçiririk və bu satış sərgisində müxtəlif ağaclar, müxtəlif daş vasitələrdən istifadə etmişik və biz çox qürur duyuruq ki, biz bu satış sərgisindən əldə olunan gəliri Yaşad Fonduna keçirəcəyik. Biz də Şamaxı Regional Asan Xidmət Mərkəzi olaraq Yaşad Fonduna dəstək üçün Birlikdə Yaşadaq adlı sərgini təşkil etdik. Sərgimizdə olan rəsimlərdən satışı gələn iyanə olaraq Yaşad Fonduna yatıracağıq. Qeyd edək ki, Şamaxıdan öncə bu cür tədbir İmişli və Tovuz Asan Xidmət Mərkəzlərində də olub. Ayşə Məmmədli, Rafiq Həsanov, Elçin Məlikov, Dünya TV.